Ay, təşəkkür edirəm. Çox sağ olun, çox var olun mənim əzizlərim. Ay, sabahlarınız xeyirli, uğurlu olsun, dəyərli əziz, mənim dünyamın izləyiciləri, mənim əziz, çox sevdiyim kameraman dostlarım, qardaşlarım, evladlarım buradadırlar. Hamısının üzü sabah-sabah gülür. Səhər-səhər gülüş nə gözəl şeydir və gülüşlə də paylaşmaq hər şeydən gözəldir. Mənim əzizlərim. Həmişə olduğu kimi sizə bugün də deyirəm ki, sizin sabahlarınız hər zaman xeyirli olsun və düşünürəm ki, kimisi bu dəqiqə çay içir, kimisi bu dəqiqə səhər yeməyini hazırlayır, kimisi bu dəqiqə evladlarını geyindirir ki, bəlkə həyətə, bağçaya, gəzməyə, hava almağa yola salsın evladlarını, amma bəziləri isə sırf mənim dünyamı izləmək üçün teleekran qarşısında əyləşiblər, bizi seyr edirlər. Misal, nə tərsən? Yaxşısan. Mən də yaxşıyam qadası. Yaxşı ki, həftə sonuna qədər mən toparlana bilirəm. Bəzi verişlərdə çıxış edirəm, bəzi mahnılarımı, köhnə mahnılarımı yenidən təzələyirəm. Yaxşı ki, həftə içində mən iş görə bilirəm, müəyyən işləri görə bilirəm. O işlərdən biri nədir? Mənim əzizlərim, mən sizin üçün bugünlər bir mahnı oxuyacağam, amma hindi yox, bir az sonra. Misal var, deyirlər ki, İgidin adı çıxınca canı çıxsa yaxşıdır. Biz İgidliyimizi axıra qədər göstərmək istəyirik ki, canımız çıxmasın. Elə adımız olduğu kimi də qalsın. O ad nədən ibarətdir? Hamı deyir ki, mən bilirəm ki, Nisa xanım gənc ifaçları dəstəkləyir, hər zaman onlara yardım edir, hər zaman onlara geniş yer verir. Valla, bundan da geniş bir yerimiz olsaydı, amma var. Mənim dünyam o qədər geniş bir dünya, o qədər zəngin bir dünyadır ki, o dünyada həm qarifə sənətkarlarımız, həm böyük istedadlarımız, həm gənc istedadlarımız, hələ bundan sonra gələcək istedadlarımız hər zaman çıxış eləyəcəklər. Mən istəyirəm ki, vaxtı, sözü çox uzatmayım. Bir gənc ifaçını bura dəvət edeyim. Səhər-səhər ovqatımız əla olsun. Bəli, mənim əzizlərim, mən dünyamın izləyiciləri. Sevinç Ağaşirinova gəlir! Xeyir, sabahlarınız xeyirli, uğurlu olsun. Ay, mən bilirəm ki, sizinlə açılan sabahlar axşama qədər çox xoş keçəcək. Aferin, maşallahlar olsun. Sevinç, nə inirsən, nə oxuyursan? Bax, son zamanlar nə inəmişsən? Bax, burada yeni mahnı varmı, yoxmu? Olacaq, mahnılarımız olacaq. Mən istəyirəm ilk öncə bir papuri ifa eləyim. Sonra da yeni mahnılarımdan tamaşaçılarımız üçün ifa eləyəcəm. İstəyirəm biraz əhvalımız daha da gözəlləşsin. Xayt edirik. Ruh əhval ruhiyə qataq. Papuri gəlir. Gəlsin. Papuri. Oh,
Ay, bravo. Nə ilə gəlir ki? Artıq başladıq, əhvalımız da gözəl oldu. Maşallah, belə bir-birinin ardınca şən əhval olur. Hələ qonaqlarımız da var. İnanıram ki, super olacaq. Yaxşı olmalıdır inşallah. Sevinç, əyləşirsən orada qonaq gövşəmizdə. Mən istəyirəm ki, növbəti qonaqlarımızı ümumiyyətlə dəvət edeyim. Ona görə ki, səhər-səhər o dinamikanı pozmayaq. Hə, mən demirəm, televizorlara yaxın əyləşin. Mən deyirəm ki, uzaqda da olsanız gözünüz bizdə olsun, qulağınız bizdə olsun. Çünki ay çoxdan gözlədiyim bir əziz evladımız gəlir. Mən onun xətrini də çox istəyirəm. Onun qabiliyyətinə, onun insanlığına, sənətinə ümumiyyətlə çox yüksək qiymət verirəm. Yaxşı ki, bizim belə gənclərimiz var. Yaxşı ki, bizi öz gözəl mahnıları ilə, öz gözəl çıxışları ilə sevindirənlər var. Bəli, onlardan da biri indi bu saat gələcək. Ona görə ki, mən onu çoxdan gözləyirəm. Nəhayət ki, o gəldi mənim dünyama, bizim yanımıza. Bəli, bəli, Samir Piriyev gəlir. Səfalar getirdin. Misə xanım, əvvəla mənim üçün də bir şərəf oldu ki, sizin axır ki verilişinizə gəlib çıxa bildim. Axır ki biz qovuşduq. Allah sizə uzun ömür, can sağlığı versin. Siz mənim bu sənətdə, necə deyim, canımsız, ciyərimsiz və bilin ki, bu sənətə gəlməyimə səbəbkar insansız. Sizin sənətinizi sevib gəlmişəm. Valla bu üzə görənlikdir. Özünüz bilirsiniz bu belədir. Mən bilirəm, mən bilirəm. Ona görə də mən istəyirəm ki, sənin o gözəl səsindən, sənin o gözəl ifandan səhər-səhər mənim dünyamın izləyiciləri də keyif alsınlar. Necə ki, mən səni görəndə sənin oxumağından keyif aldım. Həmin o keyfi bu günləri paylaşaq. Baş üstə. Gəlir mahnımız. Ya Allah! Thank you.
görürəm ay zəhəra. Açılmış süfrələrdə yeri görünür hər an zəhəran ay zəhəra. Günəşin günə dönmüş, ateşi sən odsan, haqlamanın halbanı, naxışı sən dadsan. Çörəyin zəfəran, ay zəfəran. Ləzzəti sən, xörəyi ətirirsən. Çörəyin zəfəran, ay zəfəran. Ləzzəti sən, xörəyi ətirirsən. Çörəyin zəfəran, ay zəfəran. Ləzzəti sən, xörəyi ətirirsən. Çörəyin zəfəran, ay zəfəran. Ay afərin, ay afərin. Doğrudan da ki, sabahlarımız çox xoş, şən əhval ruhiyyəli keçir Samircan, çox sağ ol. Sayənizdə. Səni xahiş edirəm, xahiş edirəm. Əyləş qonaq güşəmizdə. Samircan, növbəti bir qonağımız var. Sevinç, bu dəqiqə mən qonağımızı dəvət edeyim bura. Mənim əzizim, çox sevirəm onu. Bilirsiniz, onu mən çox sevirəm. Yaxşı ki, mən sizi çox sevirəm, mənim əzizlərim. Yaxşı ki, siz mənim dünyamda varsınız. Yaxşı ki, siz mənim həyatımın, necə deyərlər, hərəniz bir parçasısınız. Doğrudan da həm mənəvi ana olmaq, həm mənəvi evlad olmaq bu insanlıqda o qədər gözəl bir şeydir ki, gəlin biz bir-birimizi, bax burada sizə nümunə göstərdiyimiz sevgi kimi, bir-birinə o sevgini bəxş edək. Mənim bir sevdiyim var, bir bəxş elədiyim sevgim də var. O da mənim Ayazım, mənim canım, çox sevdiyim gözəl sənətkar dostum Ayaz! Ayazım, yenə xoş gəldin, səfalar gətirdin. Xoş gördük. Nisa xanım, sizi çox xoş gördük. Xüsusilə mən sizi salamlayıram. Mənim çox sevdiyim bir sənətkar. Mən çox böyük fəxrimlə həmişə deyirəm ki, mən də Qasımovam, mən də bu soyadını daşıyacağam. Çünki Qasımovlar soyadının yəni çox böyük təmsilçiləri var. Onlardan biri də Nisa xanımdır. Biz məsuliyyətliyik ya. Onlardan biri də Ayaz Qasımovdur ha. Bu məsuliyyət yəni sizin yəni Qasımova olmanız, yəni bu soyadı daşımanız məndə də məsuliyyət yaradır. İnanın mənə. Ayaz, bilirsən də bütün Qasımovlar hamısı belə bizim kimi tanımışlardılar hamısı və doğrudan da böyük məsuliyyətdə hamısı da doğrudan çox gözəl sənətkarlardı. Mən bütün Qasımovlar, Qasımovları mən salamlayıram. Çox sağ ol. Bütün gözəl insanlar. Ayaz canım, mahnı istəyirəm. Başla. Mən yox, mənim dünyamın izləyicilər. Böyük məmniyyətlə. Ayaz nə vaxt gələcək, nə vaxt oxuyacaq? Böyük məmniyyətlə. Gəlsin mahnı. Ya Allah, ya Allah. Thank you.
yaşak seyran qəlbimdə yanar, qəlbimdə sən. Nə gözəl, təbrik edirəm. Çox sağ ol, çox sağ ol, Səxan. Super ifa, super sizə təşəkkür edirəm. Çox gözəl obrazı yaratdınız burada, minnətdarasın. Mən də sevinirəm ki, burada aktyorluq eləyim, artisti gəlirəm ki, Ayazcan. Xoş gəlmisən, səfalar gətirmisən mənim əzizim. Ayazcan, necəsiniz? Samircan, necəsiniz? Sevinç, necəsiniz? Nə var, nə yox? Mən çox yaxşıyam, Nisə xanım. İnan, sizi gördüm, çox çox ürəyim açıldı. Sabah-sabah mənim çox istədiyim, çox hörmət elədiyim sənət dostlarım burdadır. Necə olmalı? Yəni, belə yaxından ünsiyyət tanışdığı var mı? Yoxsa elə birdən-birə yığışmışıq, birdən tanımışıq. Yox, yox, təbii ki, olur da, illərin dostlarıyıq. Biz. Tanımırlar bir-birlərini. Çox azaz görüşürük. Biz yox, kimsələr. Biz azaz görüşürük də. Amma hər zaman görüşəndə bir-birimizin hörmətini o qədər yəni, qoruyub saxlayırıq ki, çox azaz görüşürük. Yəni, deyək ki, otururuq, nə bilim, hər gün, süfrə arxasında belə harasa gedirik. Yox, belə də ki, bizim vaxtımız da yoxdur. Hamısı, maşallah, ailəli, uşaqlı. Özümüz də gəncik üçümüzdə. Niyə üçümüz, dördümüz? Ay, cəmat, baxın, axı, mən bu sevinci bura niyə dəvət edirəm ki, gelin mən ayrılar, qoydular bir qırağa. Biz özümüz əslində çox yaşlıyıq. Bir dəqiqə, deməli, mənim dünya verilişində bu, deməli, bu məqamı çevirir yenə əvvələ. Mən keçirəm bu tərəfə. Davam, siz söhbət edin. Sizə bir söz deyəcəm mən. Siz bayaq məni gənc deyiniz, əslində mən gənc deyiləm. Yox, siz söhbət edin. Burada fəlakət üz verəcək səhər-səhər. Mən bu sevinci boğmaqla məşğulam mənim əzizlərim. Bizim taylarımız deyilə. Yox, yox, yox. Ayaz, siz deyin ki, yox, siz elə şey eləməzsiniz, müdür. Mən inanmıram onsuz da. Mən bilirəm ki, siz zarafat deyilsiniz. Siz bayaq dediniz gənc, mən əslində gənc deyiləm, onu demək istəyirdim. Biz üçün özü etraf edirdən, Səxan. Biri var ki, biz deyək. Siz icazə vermirsiniz, mən səhər-səhər zarafatlaşım sizinlə. Ay, sizi, nə bir uşaqlarsınız sizi. Min dəfə demişəm, özünüzə getməyin. Bütün mənim planlarımı pozdu bu qız, bu Sevanı mən öldürəcəyəm. Elə deməyin, indi ağlayaram mən. Sən ağlama, gələn bir dəqiqə deyəndir, bir dəqiqə deyəndir, qoy reklamlar gəlsin. Reklam arasız görsəz ki, sevinc burada yoxdur. Bilin ki, mən onu qıq elədim, yola saldım. Misal, çox sağ ol. Elə bilirəm ki, Misal da sevinir. Mən orada bayaqları demişdim ki, mən birazdan sevinci belə gəyib, qırqırıcam, yola salacağım, getsin. Amma hələ deyilmiş. Sevinməyin. Heç mən sevinc adında belə gözəl xanım, xatın, qızımızı heç qırqırıyarəm. Mən əksinə deyirəm ki, o gənclərə dəstək olaq. Onlar gəlib mənim dünyanın verilişində özlərini sərbəst hiss eləsinlər, öz evlərindəki kimi. Bax, görürsünüz, reklam arası qəşəng-qəşəng o gənclər söhbətləşdilər, gülüşdülər, danışdılar. Və sözü bir estetik verdilər mənə. Mənim əzizlərim, mən istəyirəm ki, Sevinç yenə bir mahnı oxusun, ovqatımızı səhər-səhər yenə təzələsin. Yəqin ki, təzə mahnı gəlir, eləmi? Yaman zarafat elədi ya. İndi yaman zarafat elədi. Tamaşaçılar da deyir ki, görəsən nə olacaq reklamdan sonra, görəsən nə olacaq. Biz bir yerdəyik. Ay millətimiz, ay cəmaatımız, ay mənim əzizlərim, burada gözəllikdən, sevgidən, sevincdən başqa nə ola bilər ki? Və gözəl mahnılar ardınca gəlir və davam. Mən səni sevdim ki, sevəsən. Dərk edəsən, həyatı anlayasan. Sevgi nədir, hissedəsən. Mən sənə qəlbimi vermədim.
nə gözəl, nə gözəl, maşallah, nə gözəl mahnı, nə gözəl ifa. Mahnı Tunarın mahnısıdır, Tunar canım dostum, Tunarın mahnısıdır. İstədim elə sizin verişdə də mahnını ifa eləyim, çox təşəkkür edirəm söz verdiyiniz üçün. Estağfurullah, biz də çox bəyəndik, mənim əzizlərim, mənim dünyamın izləyiciləri, bilmirəm sizin ovqatınız necədir, mənim ovqatım hərdən düşür, hərdən qalxır, o da niyə görə, bilmirəm niyə görə, bəlkə bu... Deyəcəyim niyə görə? Bilmirəm niyə görə, amma bilirəm niyə görə. Çünki istədim biraz belə zarafatı elə ciddi eləyim ki, bütün tamaşaçılarımız elə bilsinlər ki, mən burada sevdanı apardım, qıq elədim, qıq eləmədim, valla. Aaa, məsələ odur ki, ay sevda, ah sevda, ah sevda, ah sevda, ay sevda, bəli, məsələ o evdədir ki, doğrudan insan gözəl ifanın aludəsində olanda və yaxud da ki, ifa gedə-gedə biz burada mahnıya qiymət verəndə artıq sevdaları, sevicləri qatıran bir-birinə. Əşi, nə olsun, sevda da, sevic də öz qızımızdır bizim. Düzdür mü? Tunarın mahnısıdır bu, hə? Tunarın mahnısıdır. Axırıncı mahnılardandır, hə? Axırıncı mahnılarımızdandır. Yeni bir mahnımız var, onu da birazdan ifa eləyəcəm. Mən amma öz dostlarımdan da mahnı istəmişəm. Onların ifalarını çox bəyənirəm. Son zamanlar ağlasın. Samirin ifasında çox... Samir, nə ağlasın? Bəlkə oxuyasan bu ağlasın. Çox bəyəndirəm. Sevinci buraya gəlsin yerinə. Bayaqdan reklam arası deyir ki, ağlasın. Ağlasın nə mahnusu? Ağlasın, ağlasın. Demək, Nisə xan, bilirsinizlər, mən mələyim olarsan oxudum. Mələyim olarsan. Bulamışsın meyxana üslubunda oxunama. Bir dostumuz var, Zubka rejissor, bizim Bəxtiyar Canub bölgəsindəndir. Buradan da Canub bölgəsində hamısına salamlayıram. Və onların o danışığı, ləhcələri, şivələri həmişə xoşuma gəlir. Meyxana üslubunda demək mənə deyir ki, Ada, sən birazdan keçəcəksən meyxana demək, Ada, bəs bu meyxanaları oxudun deyir. İndi bu da bir şey... Çox şirin mahnıdır. Əslində, bu meyxana üslubunda olan mahnıları... Biraz qarmoniyalar vermişik, biraz müəyyən səsində uyğundur Samir, yəni çox aşağılıqdır. Dəyişikliklər eləmişik, hə, yəni o da... Xeyirli olsun, əsas odur, xeyirli olsun, sevin. Mən deyirəm, mən də təzə bir mahnı çıxardıram, yeri gəlmişkən, gözlə gələcəyim dadı, gözlə gələcəyim. Samir də deyir ki, yəni gözləmə də ağla, ağlasın. Gözləmək lazımdır, Ayazdan da mahnı istəmişəm, yayda çox sevdiyim, bu aralar, havalar. Pop tərzində yazıram musiqi, açıqı da böyük çıxmasındır. Əslində demişdi, duyet ya, Samir də meyxana tərzində. Nə oldu bizim tərzində? Duyanın öz işi vardı. Sənətkarın yanında gör nə səhbət edir, inşallah. Yox, əksinə, ona yaxşı görürüm, görürsünüz bunlar nə eləyirsə, o da mən deyim, Ayazı bıqqırıcam boğazını, sonra Samiri bıqqırıcam, sənətkarın yanında nə danışırıq. Siz mənim əziz, dəyərli, hörmətli sənətkar dostlarımsınız, bunu mən yenə də deyirəm. Hərçəndi mənə deyirlər ki, siz dəvət elədiyiniz bütün qonaqlara, yəni müğənnilərə, xanəndələrə, hamısından, yaşından, başından asılı olmayaraq sənətkar dostları deyirsiniz. Və mən nə deyim onlara? Nə deyim onlara? Məsələn, tutalım ki, Samirin oxuduğu mahnıları mən eşidim də. Bəzən pərişan oluram, bəzən ağlayıram, bəzən sevinirəm, bəzən oynayıram. O cümlədən də Ayazın mahnıları, peşmanam var, peşmanam da mən qırğın qiyamət eləmişdim ki, ay qardaş, belə ifa olar. Yəni bu mahnılara, mən bunlara mənici sənətkarlığın meyarını deməyim. Samircan, bir sənə var, ağlasını oxuyaq. Qoy bizim tamaşıcılar görsünlər ki, biz ağlada ağlada güldürürük. Ya da ki, sözümüzün arasında ağlasın dursun, bir dənə ağlasın mahnısı. Ağlasın dursun. Ağlasın mahnısı gəlir. Həsrətdə görən ağlasın, ağlasın Onu əziyyətdə görən, məni zillətdə görən Bizi həsrətdə görən ağlasın Ötürü gəlir cəhanə Eşki məni edir dəli divanə Bu mahnımda sevgimə bir nişanə Məni bu məhəbbətdə görən ağlasın Bu mahnımda sevgimə bir nişanə Məni bu
hamısını xoşbəxt görə Bizə də qoy Allah özü olsun kömək Sevdiyinə qoşa bilməsə ürə Bunu gələ gəlbəttə görəm ağlasın, ağlasın Onu əziyyətdə görəm, məni zillətdə görəm Gözə həsrətdə görəm ağlasın, ağlasın Onu əziyyətdə görəm, məni zillətdə görəm Gözə həsrətdə görəm ağlasın Ay, mən də bayaqdan çox gözəl ifa, çox gözəl mahnı. Sevdiniz mahnını? Hə? Sevdiniz mahnını? Xanım, sevdim, demək bu mahnını mən həm də bilirsiniz ki, demək Aygün xanımla, Kazımova ilə bunu mahnını Respublikamızın xalqı arası Aygün xanımla duet oxumuşuq. Amma demişəm ki, Aygün xanım, sizlə olanda verilişdə qonaq sizlə oxuyacam, olmayanda icazə verin, mən bu mahnını tək də oxuyum. Çünki... Yəni, arozda belə bir Aygün xanımla müqavirə var. O da tək oxuya bilər, mən də tək oxuya bilər. Aferin, nə gözəl. Həm də duet mən, çəkimi toxumuşum. Buradan Aygün xanımı salamlayıram. Aygün xanımı da salamlayırıq burada. Doğrudan da mən inanıram ki, Aygün xanımla yəni olan duetlər də maraqlı olur. Bəli, özü maraqlı bir insandır. Bu proyekti də Anarın təklifi oldu. Prodüsterim Mədətovun, çox sağ olsun. Anar Mədətov, buradan öpürəm, qucaqlayıram onu mən. Anarın kreativ ideyaları vardı, Anar buradaydı da. Hə, sağ bəli. Olsun Anar. Deyib mənə də mahnı tapacaq, belə gözəl bir mahnı görək. Tapacaq mahnı. Anar söz vermiş sana. Fikir verin. Bilsin bu müğənnilər niyə belədir? Ay Sevinç, niyə sən beləsən mahnı tapacaq? Biz yani özümüz deyib, axtarmalıyıq biz mahnını. Mən axtarım, Anar bəyənmir. Anar deyir ki, yox, bu mahnı yaxşı deyil. Hər dəfə məni görəndə sağ olsun. Öz dostcasına belə deyək, məsləhətlərini heç vaxt əsirgəmir. Özü burada da demirəm. Yəni, çox vaxt yəni, məsləhət verir. Ona görə bu dəfə demişəm ki, Anar, mahnını, növbəti mahnını sən tapacaqsan deyib baş üstə. Məndə bir istedad var açıq sizə deyim. Hələ ayaq dərəm. Mahnı tapmaq baxımına. Yəni, axtarışda olduğuma görə hər dəfə. Sevinç, Nisa xanım çox düzgün dedi əslində. Yəni, biz ifaçılar özümüz axtarışda olmalıyıq. Nələrisə dinləyə-dinləyə insan axtarır, sonuçta özünü tapır, öz musiqisini tapır. Yox, mən təklif edirəm, axtarışda çox olmayaq. Çünki axtarıb tapsalar tutacaqlar Sabirin də deməklər var hərdən birdən. Mən niyə görə deyirəm, tam səmimi anlamda deyirəm bunu. Yəni insan təbii ki, dövrün nəbzini tutmalıdır. Zamanənin deyək ki, bu mədəniyyət cərəyanını mütləq o balansını gözləməlidir. Və o baxımdan da öz ampulasına, öz janrına, özünə uyğun mahnı seçimini özü tapmalıdır. On bilirəm, bak görürsünüz ki, fərqli fikirlər var. Müğənni Sevinç xanım deyir ki, çətindir. Əlbəttə çətin olanda prodüser, rejissor, yəni biz müğənnilərin aynası olur, güzgüsü olur və dünyaya baxan pəncərəsi olur ki, onlar bizə o dəstəyi verə bilirlər. Kənardan baxırlar ki, bax bu mahnı sənə yaraşar, bunu oxu, bu mahnı tutar, bunu oxu, oxuma, bax belə bir şeylər var. Ayacan, nələr var sənin son zamanlar? Mən də axtarışdayım, elə bu mövzu ki açıldı, deyim yəni bir çox musiqilər yazdırıram hal-hazırda. Düzdür, onlar hələ tam hazır olmayıb, sağ olsun aranjmançı dostlarım. Heç birisini çox şükür Allah, vaxtında çatdırmırlar. Hamısı yəni, çatdırmırlar vaxtından bir ay sonra. Üzlər ağ olsun. Üzlər ağ olsun, sağ olsunlar. Amma yəni qiymətləndirirəm, çünki gec də olsa əsas oldu ki, keyfiyyətli bir təhvil verirlər, ona görə çox sağ olsunlar. Deməli, öz musiqilərim var bu musiqilərin içərisində, bizim belə deyim də, qarifəyə bəstəkarları musiqiləri də var, onlara yenidən yeni nəfəs verməyə çalışıram. İstəyirəm ki, mənim də bir duzum olsun orada, türklər demiş, duzum bulunsun. Yəni, mən də əlimdən gələn edirəm ki, nəsə bir özümə məxsusluq olsun. Və bundan savayı o musiqilər özləri öz-özlüyündə artıq populyardılar. Və sadəcə olaraq, yəni mən yenə deyirəm, ona xüsusi bir rəng atıb tamaşaçılarıma, mən dinləyənlərə mən onu təqdim eləmək istəyirəm. Bəli, sevirəm özüm o musiqiləri, ona görə. Yəni mən dinləyici olaraq o musiqilərə qulaq asıb, yəni uşaq idim o musiqiləri yarananda məsəl üçün. Mən üçün çox xoşdur ki, o musiqiləri indi lentə alıram və o məqsəd də ondan ibarətdir ki, mən gələcəkdə də bu musiqilər mənim ifamda da olsun, yəni səslənsin. Nə gözəl, nə gözəl. Yerin aranjman olsun. Yəni mənə gəlir ki, mütləq bütün ifaçılar bunu eləməlidir, yəni hardasa bizim keçmiş indiyana kimi də yəni ifaçılar burada yaşayan sənət dostlarım da siz sənətkarımız başda olmaqla bütün o keçmiş musiqilərə müraciət eləyib
sırf öz nəfəsini, öz dəstxətini orada necə deyirlər bildirməlidir məncə. Mütləq. Mən də buna çalışıram. Bundan da savayı yəni inşallah yeni layihələr gəlir. Allah özün də mahnılar yazırsan. Ayaz özü də mahnılar yazır. Hətta demişdi bir dənə duet də yazacaq. Hələ vaxtı yoxdur. Duet hə çatdırmadım. Yalan deyə bilmərəm. Bələdəm Ayazın istedadına. Çox gözəl qarmoniyalar. Samirin özü çox iş uzardı. Sevoçkandan bu gün yaxından tanıdım. Gördüm ki o mənim zarafatımdan inciməli. Mən rica edirəm bütün mənim dünyamın izləyicilərindən bilsinlər ki hərdən bir mənim o təbim gəlir. Bir zarafatlaşmalarım olur. O bizim evladımızdır, əzizimizdir. Biz bura dəvət elədiyimiz bütün qonaqlarımıza hörmətlə yanaşıb, hörmətlə qarşılayıb, hörmətlə yola salırıq. Bunu istəyirəm biləsiniz. Onlar mənim əzizlərimdir, evladlarımdır, canlarımdır, bizim gələcəyimizdir, bizim uğurumuzdur. Onlar nə qədər gözəl ifaları ilə, o zahiri görünüşü ilə, təmizlikləri ilə, paklıqları ilə bizim verilişlərdə görünsələr, onlar bütün gənclərə, bütün millətə örnək kimi görünəcəklər. Yeri gəlmişkən bura gələndə mən düşünürdüm ki, biz sənət dostlarıma belə bir sual verim ki, ümumiyyətlə Azərbaycan bəstəkarlarının mahnılarına müraciət edirsinizmi? Artıq Ayaz cavab verdi. Samir də o cümlədən məncə razıdır bu fikirlə. Və mən özüm də Ayaz neçə illər bundan əvvəl oxuduğum mahnılar vardı, onları yeniləyirəm. Aranjman baxımından da mənim çox sağ ol. Mənim bəxtim gətirib ki, çox dəyərli, əziz sənətkar dostum, bəli, İsmail Əlizadə ilə çalışsam, o yeni bir mahnını, daha doğrusu köhnə neçə illərdən olan mahnını yeni aranjmanda mənim üçün hazırladı. Mən onu çox istedadlı musiqiçidir İsmail. Bizim musiqilərimizdə də ifa eləyir. Sağ olsun. Bəli, bəli. Mən ümumiyyətlə mahnı oxuya bilərəm də bizim deyirik. Mən deyəcəydim ki, Nisə xanım, biz sizdən mahnı istəyirik. Unutdun adlanır mahnı, mahnının bəstəkarı hörmətli Faiq Sücəddinov və əziz hörmətli dostumuz, qardaşımız Baba Vəziroğlu da sözlərini yazıb. Mən istəyirəm onu. Elə isə bizim oxuyur bizim canlı karikatür. Elə isə həm Ayazın, həm mənim, həm sevgilim qulaqlarımızın kiri pasağı gedəcək. Can, bilmirəm nə dərəcədə. Oxuyur Respublika Xalq Artisti Nisə Qasımova. Can, çox sağ ol. Thank you.
öpürəm sizi. Hə. Allah canınızı sağ eləsin. Qonaqlarımız hələ əyləşir. Hələ əyləşir və mən öz təşəkkürlərimi bildirmək istəyirəm. Həqiqətən də bizim milli musiqimizdən, milli rəqslərimizdən heç anda yoxdur. Adamın bütün canı gözəl həyəcana gəlir. İnsan istəyir ki, belə yerindən qalxsın, oynasın səhər-səhər. Hə? Mən icazə verirsən, Səxan, bir də ürəyimə gəldi biraz. Yəni, biraz üzə görənlik olmasın. Doğrudan da yadıma gəlir, əskər, hərbi xidmətdən gəlmişdim. 2000-ci, 2001-ci il, bax, bu ərəfələr idi. Bir studiyadaydıq. İndi o vaxtı da mən hərbi xidmətdən gələndə, yəni Nisa xanım Qasımova görməyəm, mənim üçün nə qədər belə. Və bir də gördüm, Malik səhv eləmirəm, Allah ona can sağlığı versin, Allah dostumuz, gözəl musiqiçimiz. Demək, Nisa xanım da zapisdə idi orada. Nisa xanıma dedilər ki, Nisa xanım, bir dənə bu zapisə qulaq az, mən də oxumuşdum gözləyəcəm. Gözləyəcəm, bəli. Gedirsən, get. Çünki mən bayaqları əbəs yerə demədim Nisa xanım. Yəni, neçə illərsin sənətimizlə yatmışıq, durmuşuq, yəni bəhrələnmişik. Sağ ol, sağ ol. Yəni, niyə görə mən istəyirəm bunu qeyd edəyəm? Yəni, deyir, keçmişini unudanın gələcəyi olmaz, belə bir söz var. Doğrudan da... O prinsiplə eləyirsənsə bu söhbətə yoxsa? Yox, onunla yox. Niyə görə? Yəni, ona görə demək istəyirəm ki, o vaxtı mənim xeyr duamı verdin Nisa xanım. O vaxt gəldi, dedi ki, yəni, mütləq sən onu oxumalısan. O qədər, necə deyim, bir... sadəlik, bir o qədər təvazükarlıq göstərdi. Özdə, o vaxta qədər heç bir başqa müğənnilər oxumurdu mahnını və Samirin oxumağı da mənə belə qeyradi gəldi. Çox müğənnilər deyirdi ki, istəyirik o mahnını oxuyaq, amma bilmirik necə. Valla deyirəm ki, öz ürəyinizcə oxuyun, ürəyinizcə istəyirsə elə də oxuyun. Ona görə də mən yenə də deyirəm ki, mənim bu həyatda, bu sənətdə ilk xeyir dua verən insanlardan elə biri Nisa xanımdır. Nisa xanım, çox sağ olun, var olun. Allah sizə bu şövqü, bu ürəyi sizə çox görməsin. Samir, sən dedin, mən deməyim, deyirsən. Mənə də sənət vəsiqəsini verən insanlardan biri Nisa xanımdır. Canım, müsabiqədə mən o qədər gözəl sözlər deyirdi ki, mən utandığımı bilmirdim, hara gizlərim ki. Mən çox deyirdim də. Bu boyda sənətkar mənə o qədər gözəl sözlər deyirdi ki, yadımdadır ki, hətta olurdu ki, digər münsiflər məsəl üçün nəsə başqa bir mənfi rəy söyləyəndə, yaxşı mənada Nisa xanım hər zaman mənim tərəfimi saxlayırdı. O qədər böyük ürəyə malik bir sənətkardır, böyük insan. Bəzən də əsəbləşirdim mən ürəyimdə içimdə. Xanım, məndən nəsə bir şey deyəcək, mən səni çox sevdim. Siz biləcərdə olurdunuz əvvəllər, biz əvvəllər. Qonşuyduq əvvəllər. İndi biraz çox tanışsaq, biz qohum olacaq. Mən sizi əvvəldən çox istəyəcəm, sizə can sağlığı arzularım. Çox sağ olun, var olasınız. Sizi yaxından gördüyü bu bir saat ərzində. Elə bir ki, bayram konsertidir, valla, elə bayram abu havasıdır. Qarşıdan da bayram gəlir. Hər kəsin bayramını təbrik edirəm, sizin bayramınızı təbrik edirəm. Çox sağ olun, əzim, var Allah hamının evinə ruzu bərəkət versin, Allah hamıya can sağlığı versin, əminamanlıq versin, inşallah. Cümləmizə, cümləmizə. Səxan, bir dənə sual verməyəsim, sevin, sənə kim xeyr dua verib? Mən başqa şey fikirləşdim, Samir. Dedim, sevinclə fikirləşdi ki, kaş gəlin mən də Nisa xalımdan nəsə xeyr dua almış olaydım ki, mənim də deyəcək sözüm olsun. İndi bir dənə söz. Mən də Arif babayım. Sağlarımıza çatdım, can sağlığı var. Öpürük onu Arif müəllim burada. Arif babayım, Arif müəllim, sizi təbrik edirəm. Elə yerdə dillər, sən də belə getdin qabaq. Yox, ümumiyyətlə, mən belə deyək də, sizin adınızdan belə sui-istifadə edib demək istəyirəm ki, mən şəxsən gördüyüm bütün gənclərlə çox fərəhlənirəm. Mən hələ bugünə qədər bir gənc görmədim ki, onlar giley-güzar eləsinlər. Bəzilər deyirlər ki, filan gənc müğənnidir, nə bilim mən, özünü yekə apardı, özünü mədəniyyətsiz apardı. Mənim rastıma gələn bütün gənclər maşallah doğrudan çox həm ailə tərbiyəsi görmüşlər, sizin şəxsinizdə mən demək istəyirəm, həm sənət tərbiyəsi, həm səhnə mədəniyyəti görmüşlərdi. Ona görə
Ona görə mən siz yeni bu addımlar atanda sənətə bir kimsə sizin ünvanınıza balaca bir xoşa gəlməz qeydlər eləyirdi. Mən danışıq səsə səsindən özümü uzaqlaşdırmışdım ki, məndən böyüklər var, qoy söz sahibi onlar olsunlar. Amma mən içimdə ağlayırdım. Həqiqətən ağlayırdım. Çünki həmin ilk müsabiqədə demək olar ki, hamısı yaxşı ifaçılarıdır. Düzdür mü Ayaz? Hərəsi öz ampulasında. Bir başqa məqam da var da, 750 ifaçı, 750 yəni sənət vəzifəsi almaq istəyən ifaçı, gənc ifaçı gəlib orada toplaşıb. Dəfələrlə, saatlarla gözlədilər ki, siz münsiflər onları bəyənəsiniz və o 750 nəfərin içərisindən 20 nəfər seçilib də bəli, burada bəli. Pis ola bilməz məncə. Çünki elə bizi siz seçmişdiniz. Yəni ona görə məncə sizin seçiminiz yanlış ola bilməzdi. Sadəcə orada da yəni müəyyən yəni ola bilər ki, bəyənilməmələr ola bilərdi, amma siz həmişə mənə şəxsən öz adımdan deyirəm. Sizə minnətdaram ki, həmişə öz müsbət fikirlərinizi bildirmisiniz. Ona görə çox sağ olun. Mən boynuma alıram ki, mənim seçdiyim, bəyəndiyim ifaçılar biraz yekəxana çıxmasın. Çünki onlar bu dəqiqə elə həddədirlər ki, onlar özləri Ayaz da Samir də, məsələn, mən onları yaxından tanıdığım üçün qeyd edirəm ki, onlar bu dəqiqə neçə-neçə tələbələr dərs verəcək qədər bir pedaqoqdurlar. Yəni, onu demirəm. Mən çalışmışam ki, onlar sərbəst olsunlar, azad olsunlar və mən dünyama təşrif buyurublar. Çox söhbəti uzatmaq istəmirəm. Ayazın ifasında mahnı eşitmək istəyirik. Çünki mənim dünyam izləyicilər gözləyirlər, izləyirlər. Ümumiyyətlə, biraz fərqli suba yenə də üst tutaq icazənizlə. Bu mahnı məndə çox uğur gətirən mahnılardan biridir. Son vaxtların ən çox, yəni mənim repertuarımda mahnılar sırasında olan mahnılardan daha çox sevilənlərindən biridir. Havalardır, Gülnar Sultanovanın bəstəsidir. İcazəni seçdirəm. Biz havaları qulaq asırıq. Son zamanlar yarım benden aradı sevgimin harareti normadan aşağı son zamanlar
Gah küleye dönüp, gah da kiyel olup geçirsen yanımdan. Bu aralar havalar, kimi sen sevgilim, anlamadım halından. Gah küleye dönüp, gah da kiyel olup geçirsen yanımdan. Soyuk geceler üşüdürsen beni, hasretin soyulur. Ayaz çok şık mahnıdır, güzel, simpatik mahnıdır. Mən çok sağ olun, minnettarım. Yaylı Laf çok sevilirdi. Mən de onu o zaman çok sevdim. Ayaz'a yazdım ki, Ayaz süper, süper. Sevincinle çok sevdiğim musiqiler sırasındadır bu musiqi. Ona göre de teşekkür ederim. Bura bak, mən bilmirəm burada ne baş verir, mən başım çıkmıyor. Sevinç xanım gələn kimi, gax dedi ki, ağlasın oxusunlar. Sonra dedi ki, mənim ən çox sevdiyim mahnıdır. Sonra mənə nə? Yox, qəti bir qərarə gəlir. Nə verir burada baş? Burada nə baş verir? Nə verir burada baş? Deyir, ancaq əsas odur ki, söz söhbət yoxdur. Ancaq mahnı bu. Mən sizə soram, deyir. Mən sizə Örkənlə Doğanağın mehribancılığı haqqında bir dənə söhbət eləyərəm sonra. Sonra eləyərsin. Kim o da demir. Yəni mehribanlıqdır, onu demək istəyirəm. Yox, mehribançılıq gözəl şeydir. Sevinç xanım çox gözəl bir şeydir ki, əsas oldu ki, burada qeybət, başqa dedikodu yoxdur, falan şey yoxdur. Heç kimin arxasınca heç nə danışmırıq, heç kim söhbətini eləmir. Çünki yaxşı şey deyil də. Bəli, təbii ki. Yalnız mahnıdan, valla bir-birimizə də zəhin vuranda ancaq mahnılardan söhbət edirik. Başqa heç nə, yəni qəlb qırası söz söhbətlər. Ümumiyyətlə demək istəyirəm, yəni musiqiçilər arasında. Bu əslində çox böyük. Gözəl bir göstəricidir. Söhbətimiz qoy mahnı musiqi olsun. Düz aslında gözəl göstəricidir ki, biz yani yanlış bir şeylərdən söhbət etmirik. Bir-birimizə qarşı agresiv yoxdur, agressiya yoxdur. Paxıllıq yoxdur. Paxıllıq yoxdur, kin yoxdur. Paxıllıqlar, o paxıllıq olan insan ümumiyyətlə çox gedə də bilməz. Mümkün deyil. Hər öz işi ilə məşğuldur, maşallah. Allah hamının işini avandə eləsin. İsa xan, mən həmişə arzulayıram bunu. Deyirəm ki, Samir, yəqin ki, sən məndə razılaşarsan. Sevinç, həmçinin səndə. Ki, arzulayıram ki, hamının o qədər işləri o qədər yaxşı olsun, o qədər ürəyi istədiyi kimi geçsin, heç kimə vaxt tapıb heç kim müzakirəsini aparmasın. Yəni vaxt tapıb heç kim müzakirəsini aparmasın. Allah hamının işini avandı eləsin. Əlbəttə ki. Yaxşı, işi yaxşı getmək üçün də hamı öz işi ilə məşğul olmalıdır. Təbii də. Ələkbər Tağıyev rəhmətlik deyib də, deyir. Başını sal aşağı, işinlə məşğul ol. Birdən ətrafa bax, son ətrafdakılar səni cəlb eləyəcək, işini qoyub gedəcəksən. Əlbəttə ki, başın qarışacaq o dedikoduya, bu söhbətə. O necə baxdı, bu necə dedi. Yərçən də bu şeylər istisnasız olur hər birimizin həyatımızda. Biz ona çalışırıq ki, işimizlə məşğul olaq ki, yəni bizim yadımıza düşməsin mənfi ünsürlər, qeybətlər, dedikodular. Bəli, bir halda ki, səhər-səhər biz mənim dünyamın dinləyicilərinə gözəl, xoş ovqat nəsib eləmişik. Mən inanıram ki, bu günləri Ayazın fanatları, pərəstişkarları, Sevincin fanatı, pərəstişkarları, Samirin fanatları, pərəstişkarları məndən razı qalacaqlar. Mən bilirəm ki, yazacaqlar ki, çox sağ olun ki, dəvət elədiniz Samiri. Çox sağ olun ki, dəvət elədiniz Ayazı, Sevinci. Neynik, əlimizdən gələn bizim budur. Biz də sizə çox sağ ol deyirik ki, bizi dəvət edəmsiniz. Estağfurullah. Allah sizə can sağlığı versin. Çox sağ olun. Amin inşallah. Ex-front mahnılar ümumiyyətlə olubmu ki, heç bilmədiyim bir mahnıdır, deyiblər ki, filan kəs filan mahnı oxuyub, onu bir dənə oxu gidən, məsələn, məclislərdə filan mələ olub. Məndə olub. Məndə də çox olub. Bizdə ümumiyyətlə toyda olur da. Və ötəsindən necə gəlmişsiniz? Özümdən sözlər düzüb qoşaq. Yaxşı görürüm. Olub. Mən çalışıram ümumiyyətlə sözlərin bilmədiyimi oxumuyum. Amma olur ki, beynimizdən icad edir, nəsə bir şey qarşıda olur. Ay, yaxşı görürüm. Bu da yəqin ki, bizim repertuarı bazamızın çoxluğundan irəli gəlir. Mahnı çoxdur da, o sözdə... Çox vaxt bayatılara, Allah bayatılara xeyir versin. Bayatılar da... Əziyəm bir dəmə, doldur içim bir dəmə. Əzizsinəm bir dəmə. Bu yaxında biri gəldi, mənə dedi ki, bəs nə olar, bir vuruldum mahnısı. Mən də oxudum, rəhmətli Məhməd Baba. Vurğunam sənə boyu sən, vurulmuşam mən sənə ana, ay yox ey, yox ey, yox, axırda özümün ama, vur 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 vuruldum, mən sənə aşıq oldum, bələ budur budur, trabay ilə budur, bunu indi yola verdim getdi, ama yəni kaç o mahnı, demək onu istəyirmiş, o ritmi istəyirmiş. Bəli, bəli, düşüb yadına haradansa mahnı. İndi də o mahnı üstündə oxuyanlar qırğın edir ki, biri deyir mənə ver, biri deyir mənə ver. Sən Allah, həmin o vur vur. Hələ gözlərinə mən vurulmuşam, şir
Aygül'ün sözlerine. Mahnını öyle toyda yazdım. Bəxtiyar düz deyib. Aygül'ün mən sənə əmr bana olur. O bir mahnı çəkilə çəkilədən gir. O qədər bayatlar qoşuram ki ora. Gözə söz yadımdan çıxır. Çəkilə çəkil bu yaxında. Teymur müəllimi salamlayırıq Əmrahı. Bu yaxında toya gəlib. Mən də belə oxuyuram. Sözləri bilmirəm belə oxuyuram. Çəkilə çəkilədən günah niyəsin? Yəni ağzıma gələn oxu. Nizam balacan alanı. Üzməni ya üzməni. Teymur oğlum sən nə edirsən? Bir ama sənə lazımdır. Zamanı da 10 gir də. Bir dəqiqə yandı. Bəli. Belə məzəli əhvalatlar. Belə bir gün var. Hələ siz yaxşısınız. Mənim başıma görə gəlmişdi. Deməli, bir dəfə toyda biri gəldi, xahiş elədi ki, bəs insan hamı deyən ki, sarı gəlin oxusun. Mən də sarı gəlin, sarı gəlin bilirəm də. Yəni, klasik musiqi əsəri. Başlamışam ki, uşaqlar, gəlin elə midən oxuyaq, mid tanallığı verin, oxuyaq. Görürəm musiqiçilər deyir ki, insan hamı üz göz turşuyub, o da öyrək. Deyirəm, nə deyir? Mən toparlanmışam ki, oxuyum ki, saçın ucun. Deyirəm, nə yaxşı cəmat məndən toyda belə bir klasik bir musiqi istəyir. Yox, uşaqlardır, yox, yox, yox. Bir də gördüm, ha, sarı gəlin, bir popülər sarı gəlin var, ha. Dedim, yox, vay, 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 vay. Oxuyan oğlan vardı, xahiş eləmişəm. Sən oxu gidən sarı gəlin yerlərini mən deyərəm. Bilmirəm, bağlıdır. Eşad Qarayev ama belə oxuyur. Bir aləm sən sarı gəlin, dürdanəsən. Bir dənə də ağa kərim var idi. Kamerası gəl. Dürdanəsən ağa kərim. Yaxşı gəlin. Allah sizi güldürsün. Həqiqətən də adam bilməyəndə çaşım qalır. Sən belə bir macərə olmayıb. O elə səhv eləməz. Özdə isə xam bir şey var ki, bilməyəndə deyirlər, bəs sən nə bilirsən? Yox, mənə yaxşı gəlmişdir. Mənə yaxşı gəlmişdir. Elə mahnılar var ki, bir tək onların mahnı, elə bilirlər ki, yəni mahnılar ancaq onların istədiyi mahnılardan ibarətdir də. Əslində, böyük bir istedatdır ki, o məqamda sənə o sifarişi edən insanın, yəni o istəyini az da olsa yerinə yetirəsən yəni. Operativ sürətdə. Operativ, bir şey gəlsin ağlına nəsə oxuyasan ki, o çox böyük bir sədaddır. O məmnun qalsın valla, mən elə tamam şeylərdən qorxuram. Melodiyanı da bızıldanmaq olar. Yəni musiqiçilərə deyəsə ki, zəhmət olmasa ifa eləyin, bu sifarişi yerinə yetirilsin məsələn. Amma bir də görsün, ay özür istəyirəm, daxil elədiyimə görə. Bir də görsünüz, məsələn, bəyaz gecələr istəyir, deyir, ulduzlu gecələr. Ay, deyirəm, bu nədir? Sonra cığartay istəyir, deyir, dartma yaxam cırıldı. Belə dartma yaxam cırıldı, nədir qardaş? Arkadaş, ondan sonra bilirik ki, bu şey, cüccü istəyir. Mən də rastıma gəlib deyəndə uşaqlar həmişə deyirlər ki, biri gəldi ki, oradan bir də seyyah muğamı çal. Adam da seyyah çaldı. O seyyahı yox, başqa seyyahı çal. Ana seyyahı. Bəli, çox gözəl notlarla biz söhbətlərimizi yekunlaşdırmağa yönləndiririk. Mənim əzizlərimlə, doğmalarımla söhbətimiz səhər-səhər çox şirin keçir. Çox istərdim ki, vaxtımız daha da uzansın, amma bitirmək vaxtı, zamanı çatır. Amma mahnı sonda olacaq. Çünki mahnılarla, musiqilərlə sizinlə sağollaşmaq mənim ən böyük arzumdur. Sizi mən çox sevirəm. Bir daha sabahlarınız xeyirli, uğurlu, açılsın, gününüz xoş keçsin. Mən sizi çox sevirəm. Aya sizi çox sevir, Sevinç sizi çox sevir, Samir sizi çox sevir. Öpürük sizi, qucaqlayırıq. Hər zaman bizi izləyin. Çünki mənim dünyamda mənim dünyam var. İnşallah həftənin şənbə günü eyni vaxtda, eyni zamanda görüşmək ümidi ilə biz mahnımızı oxumaq üçün keçirik. Canlı-canlı musiqi gülşəmizə, bizim Vüsal əzizimizin, qardaşımızın yanına və nə oxuyacaq, orada artıq fikirlər tamamlanır. Quşlar bağça bağa girməzlər qaba, babam eşinə. Oh.
şirin olar, hey ne versen dayı, kaşın gözün şirin.